Yanvarın 9-da Azərbaycan Memarlıq və İnşaat Universitetində 2018-2019-cu tədris ilinin payız semestri imtahanlarının gedişini müşahidə etmək üçün mediatur təşkil olunub. Mediaturda universitetin rəhbərliyi, Milli Məclisin deputatları, ictimai təşkilatların nümayəndələri, təhsil ekspertləri və kütləvi informasiya vasitələrinin təmsilçiləri iştirak ediblər. Mediatur təhsilin keyfiyyətinin artırılması və neqativ halların aradan qaldırılması, eləcə də imtahan sessiyasının obyektiv və şəffaf şəraitdə keçirilməsi barədə ictimaiyyəti məlumatlandırmaq məqsədi ilə təşkil olunub. Memarlıq və İnşaat Universitetinin rektoru professor Gülçörə Məmmədova qonaqlara universitetdə aparılan islahatlar, görülən işlər və yeniliklər haqqında imtahan sessiyasının gedişi barədə ətraflı məlumat verib. Müşahidəçilər universitetdə imtahanların yüksək səviyyədə təşkil olunduğunu bildiriblər. Onlar imtahan sessiyasının gedişində nizam-intizam qaydalarına ciddi əməl olunduğunu, eləcə də baş verə biləcək bütün mənfi halların qarşısının alınması üçün lazımi tədbirlərin görüldüyünü vurğulayıblar. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.